Xarici dövlətlərinin nikahın pozulmasına dair məhkəmə qətnamələri Azərbaycan Respublikasında keçərli olması üçün onun Azərbaycan Respublikasında tanınması lazımdır. Bu tanınmaya Azərbaycan Respublikasının Ali Məhkəməsi tərəfindən baxılır. Məhkəmə qətnamələrinin tanınması üçün ərizə ilə birlikdə əlavə olunan sənədlər həmin qətnamənin qanuni qüvvəyə minməsinə dair üzərində qeyd olan surəti və məhkəmə iclasında iştirak edə bilməyən şəxsin həmin məhkəmə iclasının vaxtı və yeri barəsində məlumatlandırılmasına dair bildiriş əlavə olunmalıdır. Məhkəmə qətnaməsinin daxil olmasından bir ay müddətində digər işdə iştirak edən şəxs məhkəmə qətnaməsinin tanınmasına dair etirazına verə bilər və bu etiraza da Ali Məhkəmə tərəfindən baxılır. Və etirazın təmin və ya təmin olmamasına dair Ali Məhkəmə tərəfindən qərardad qəbul olunur. Digər halda isə ümumiyyətlə nikahın pozulmasına dair məhkəmə qətnamələrinin tanınması Ali Məhkəmə tərəfindən baxılır və bu halda da qərardad qəbul olunur və icra olunmalıdırsa bu qətnamə Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq icra yerinə göndərilir və icra yerinə göndərilməsi üçün verilən icra vərəqəsi Azərbaycan Respublikası Ali Məhkəmə tərəfindən qəbul olunmuş qərardad əsasında həyata keçirilir.